Canım sen ha? Ha, salam Rus. Akşamın da xeyir hadi, sağ ol. Gətirdim sənə. Ayıb deyil, dedim sənə gətirdim də. Ne görüm, tez ol. İşləriniz də salamatsızdır. Ha, sənə nəyə lazım deyil. Yaxşım azad var. Ya bunun pulunu ver görək hələ. Gətirdim də bu. Nədir, qızıldır? Ha. Bunu pul olmadı, qızıl oldu. Satarsan da puldur ha. Buna da ola. Məzələnsən mənimlə. Abi bundan məzələnərlər. Qızıl yiyək, hoş nə məzələn? Abi burada 3000 yoxdur. Rasim, bilirəm, ola bilər, azdır, qardaş, amma sən öl özüm, ölüm, ona gücüm çatdı. Nə, sənə dedim ki, 5000 məndə olacaq bugün. Dedim, yaxşı. Buna da. Ay, indi 5000 qəpiyinə qəpik olmalıdır, bəyəm, ona gücüm çatdı. Özü qəpiyinə, mən zamanı söz vermişəm. Bilirəm, ne söz vermişsən, qardaş. Amma mən nə pul gözlədi indi bu dəqiqə? Abi, bir dəqiqə sakit ol da, mən hələ deyim, biraz sakit danış, gör nə deyirəm sənə. Sən öl özünü, bax bilirsən, ora zəng elə, bura zəng elə, heç sizi tapa bilmədim, onu da evdən götürüb gətirmişim. Bana mənə maraqlı deyil o, sən mənə 5000-i gətirməliydin. Bana gətirməliydim də, bilirəm, bəl qarşı gətirə bilmədim də, indi pul çəkildim də, belə gətirdim. Necə neyin? Yaxşı, bu nə hərəkət də, la əlindən qolundan danışır. Onu neyin eməli yəni? Mənə diriblər, xəbərim var. Ay, yaxşı, qəlbi salda deyirəm aşağı, məhlədir bura, neyin sən? Bak, sən oca ağırlədin, ağırlədin. Sana zağ elədin. Rasim, eləmə də. Bizim aramızda belə şey yoxdur. Mən də istəmirəm o dərəcəyə satsın. Əlbi sal aşağıda söhbət eləyək. Nəsə vaxt dövdürəm. Bu çək deyirəm sən. Ola, mən beynimdən oluyum, eşitdim mən. Uşaq, nə olmuşsun? Mən zəhərəm. Sən? Sən deyim, mən biliyəm. Ağabey, gedindi. Davam edir. Doğulmuşam Umqayıtda, böyümüşam Uraxanda. Nətər olur, hə bu? Maraqlı personajlar. Ədəbiyyat müəllimimiz Elza Seycahan. Sosial satira. Uşaqlar Azərbaycan dilində danışa bilmirlər. Şirin yumor. Bu bayramı çıxardan atasından ələ. Gülüş dolu bir axşam. Bu şəhərdənin ən son konserti. Yalnız metaflix.az platformasında. 8 Mart. Sağ olasınız.